İçinde sütü görürsünüz. Hı. Bəli, yalnız ondan yalanarsınız abi. O kadar möhkəm. Qram qram. Tül rəngdə şanların, qırmızı qara rəngdə şanların daha çox xeyri var. Nəinki qaldı bu cür ağ şanların. Çünki bu araya təzə verirlər şanı. İndi bunun üstü tam suvaq çəkəndən sonra biz o şey bunu tam yetişmiş pətək kimi insanlara təqdim edirik. Əzab oldu bu ürün balığı. Thank you.
sen bu çöpleri versin, ne çöp tutun. Ay Güney, Zeferan geldin mi? Zeferan. Gel Tarmo. Mesela 1 kilo eti, dana eti, yarım kilo kuyruktu. Huzur taze ben oturan babama dedi. Geçti bu da baba. Baba ne yapmış gelir? Allah. Boşunun içi de yetişib demək olar. O zəhən xahiş edir, gəlsin onu şey eləsin. Dur, gel, gel. Hansı meyvənin, hansı mürəbbənin sezonudur, ondan işmək lazımdır. Geçer çıxır da. İndi də gül mürəbbəsinin sezonudur. Görmə güzəl. Diş qaldı. İçeride de orta boş soğan, 2 kırmızı şirin biber, 2 göy biber, biraz yarım acı biber, çok isteyen çok kurak biber, bizimkiler yemeliyim ki biraz az yiyorum, bir deste de keşniş. Bunların da hamısı görülecek. Buraları yiyelim, bu
Ne yapıyorsun? Ne yapıyorsun? Minahane.
zaman da napoleon var? Thank you.
Şunu sen var. Ne kadar? Yemeğimi kal. Burasını açmasa hamur olur. Belki de 10 ildir bizim kapımızda. Fikirler o da hayat şükür de ne hayat göre. Hala.
Yarım çay kaşığı da soda tökürəm. Videolarımızda demişəm soda nədən ötərdir. Soda lülə kebabı qoymur, şişdən tökülsün. Let me do it.
Aziz dinleyiciler, bugün köylerden birisiyle Palacoğlu'nun ad günüdür. Allah bütün evlatları korusun. Koy yüzünü. Yüzünü koy. Tamam, öbürler ne oluyor? Bugün neler, nevesine, ne bir... Tort elədik, napoleon tortu. Mübarək olsun, ad günü mübarək olsun. Kebab elədik, Adana kebabı. Heç olan olsun. Sezonu kebabı elədik, yəni pomidor, biber, bədəmcan. Allah bütün evlatları aparı, anarı büyüsün. Allah sizləri də saxlasın, əziyyət çəkdirə bu günahçılığı. Mənim Ramin balamda 100 yaşasın, atasına, anasına xeyri evlat olsun. Həyatda bütün arzularına çatsın, 100 yaşa. 100 yaşasın. Sağ ol, nənə, sağ ol. Yuxarılardan, hündürlərdən səsini. Amin. Bu da bizim bugünkü əziyyətimizin sonu. Əgər bəyənərsinizsə də, like verərsiniz. Sizin like verdiyiniz barmaqlar ağrımasın. Hamımıza ayrı-ayrılıqda minnətdarıq. Çox sağ olun. Bizi izləyirsiniz. Axıra qədər bizimlə olursunuz. Əgər səhvləriniz də varsa, bağışlayın, üzr istəyin. Sağ olun. Sizdən çox razıyıq, çox minnətdarıq. Əvvəlcədən sizə minnətdarlığımızı bildiririk. Bizim əgər kanalı rəlik etməyi istəyirsinizsə, like verin. Zəhra, nə ilə? Gəl. Nə ilə? Kızım ne yapıyor? Bir durum. Şimdi yok. Tamam. Ama
Mənim uşaqlarımın ən sevdiyi şirniyyət Napoleondur. Napoleon yiyəcəm, maşallah. Bu gündə nənə, iki nənələri buna nəhəng Napoleon bişirirlər. Sazda. Metranın metri ya. Hadi bir mübarek olun. Artık çörek yiyelim. Böyük olamaz. Ağız efendim. Çal. İşten geleceğim, ölçem varmayacağım. Mene sağ da verir mi? Mene diyet alır. Hayır. Biz her işimizde. Çok sağ ol, iyi ki olmalıyız. Sağ ol. Ben keseceğim de.